Deməli 50 nəfəri buraxdılar icra hakimiyyətinin yanındakı o dalana. Aha. 50 nəfəri. Piketi o əsas piket onlar keçiriblər. O orada da bizim milli şura olub. Deməli bütün təşkilatçılar İbrahim bəy ordadır, Hacı Rövşən ordadır, Vahid Məhərrəmli ordadır. Sonra bizimkilərdən Eldəniz bəy ordadır. Onlardan orada canlı şey interneti kəsiblər deyə. Oradan canlı yayın yoxdur. İndi hələ indi qoyacaqlar interneti oradan çəkilişləri. Deməli onlar 50 nəfərcə buraxdılar içəri. Sonra deməli dəmir şey qoyublar ora. Dəmir səddi qoyandan sonra bizimkiləri 50 nəfərdən artıqını içəri buraxdılar. Siz gördükləriniz o 50 nəfərin dışında qalanlardır ki, biri yürüş eləyən kim burada, nə bilim istefa qışqıran kim. Onlar heç biri piket keçirənlər onlar içəridə idi. Mən də bugün saat 2-də Avropa Birliyinin səfirinə görüşüm var idi. Ona görə də bizimkilər belə qərara gəldi ki, onsuz da Əli bəy də getməmişdi. Gəlin bizdə Milli Şuradan 4 nəfəri göndərdik biz ora, 4-5 nəfəri. Yerdə qalanlar məsləhət oldu ki, ehtiyac yoxdur da. Çünki 50 nəfəri daxı cəmi içəridə bir kitdə adam. Mən görüşdə idim. 50 nəfəri kitdə, Əli bəy liderdir. İndi Əli bəy Allah qoysa mitingdə gələcək. Bu kitə 50 nəfəri kitdə biz məsləhət bilmədik. Koordinasiya mərkəzi qərar qəbul etdi ki, cəmi 4 nəfər, 5 nəfər iştirak eləsə, koordinasiya mərkəzinə təşkilatçılar, kim ki ərizə yazıblar Bakı Şəhər İcra Hakimiyyəti. İmirdə imzası olan adamlar ancaq keçmişdi şey bugün. O 50 nəfərin saat 13-dən, saat 15:00-dan 16:00-a qədər vaxtı var idi. İndi onlar piketlərini eləyib qutarıb, 4 tamamda qutarıb, deməli, şeyləri Bakı Şəhər İcra Hakimiyyətinə verəsiydilər. Piketin qətnaməsini, üstəlik biz şeyə, ayın 19-u miting keçirməyə bağlı da Bakı Şəhər İcra Hakimiyyətinə yeni məktub ünvanlamışıq. O məktubu doğrudan verib dağılışacaqlar.